Bugün təmas xəttində yerləşən kəndlərdəki məktəblərdə də ilk zəng çalınıb. Növbəti sujetimiz Ağdamın Ayaq Qərvənd kənd orta məktəbindən hazırlanıb. Ağdam rayonunun Ayaq Qərvənd kənd məktəbinin kollektivi yeni tədrisinə böyük ruh yüksəkliyi ilə başladı. Məktəbdə keçirilən toplantıda çıxış edən müəllimlər şagirdləri yeni tədrisinin başlaması münasibəti ilə təbrik etdilər. Məktəbə ilk dəfə qədəm qoyan birincilər isə şiirlərdən parçalar səsləndirdilər. Benim 6 yaşım var, dəftər karandaşım var, kitaba həvəsim var, məktəbə gedəcəyim. Mən bağçadan gəlmişəm, saymağı öyrənmişəm, özümə söz vermişəm, məktəbə gedəcəyim. Oxuyacağım, yazacağım, dəftərdən 5 alacağım, mən əlaçı olacağım, məktəbə gedəcəyim. Məktəbdə keçirilən ilk dərs günündə şagirdlərə Ağdamın işğalından bəhs edən kitabça və disk paylanıldı. Bir illəri bizim məktəbin cəbhə fondu ilə və cəbhə yeri ilə yaxın olduğuna baxmayaraq, biz bir illəri məktəbimizdə oradan atəş açılanda məktəbdə eşidilir hamısı. Uşaq da biraz həyəcanlanır. Ona baxmayaraq yenə biz öz yerimizdə, öz kəndimizdə dərsimizi keçirik, hazırlaşırıq. Həm də Ağdam birinci saatimizi Ağdam'a həsr eləmişik. Ağdam'la əlaqədar kitablar çıxıbdı təzə. Ona görə də biz Ağdam'a həsr eləmişik kitabları. Təmas xattında olduğumuza baxmayaraq, bizdə çox böyük ruh yüksəkliyi var. Düşmənlərə qarşı həmişə şagirdlərdə nifrət hissini oyadırıq. Hərbi vətənpərvərlik ruhunu daha da yüksəklərə qaldırırıq. Qeyd edək ki, Ayaq Qərvənd kənd orta məktəbində 111 şagird təhsil alır. Onlardan 10-u bu il 1-ci sinifə qəbul olub. Daşqın Güneyli, Ziya İsmailoğlu, Aysel Bayramova, LTV, Ağdam, Ayaq Qərvənd.